Təhsil Naziri Emin Əmrullayev çalışmanın yaş həddinə çatmış Zəngi Liseyinin və Elitar Gimnaziyanın direktorları ilə görüşüb. Təhsil Naziri hər iki ümumi təhsil müəssisəsinin direktoruna pedagoji fəaliyyətləri dövründə təhsilin inkişafına verdikləri töhfəyə, gənc nəslin təlim-tərbiyəsi sahəsində uzunmüddətli səmərəli xidmətlərinə görə təşəkkür edib. Bugün bizim üçün çox önəmli və çox məsuldar bir görüş oldu Cənab Nazirlə. Biz həmin təhsildə olan perspektivlərdən, gələcəkdə həyata keçirən layihələrdən danışıldı. Mənim üçün şəxsən ən maraqlı söhbətdə məqamlardan biri də o idi ki, bizim 30 il həsrətini çəkdiyimiz Qarabağın azad olmuş ərazilərində təhsilçisi olaraq biz nə fayda verə bilərik? Nazirlik yeni bir layihə deyərəm ki, qədəm qoyur, imza atır. Bu da təcrübəli məktəb direktorlarının fəaliyyətindən iş vaxtı qutardıqdan, çalışma müddəti qutardıqdan sonra da istifadə eləmək və nazirliyin təhsilimizin xeyrinə onu yönəltmək. Biz bu istiqamətdə bütün fəaliyyətimizi, bütün bacarığımızı sərf eləməyə hazırıq. Sonda direktorlar Təhsil Nazirliyinin təşəkkürnaməsi ilə təltif olunublar.